Əziz həmvətənlər, hər birinizi ürəkdən salamlayıram və qarşıdan gələn dünya azərbaycanlılarının həmrəyliyi günü münasibətilə, eləcə də qarşıdan gələn yeni il, 2023-cü il münasibətilə təbrik edirəm. Biz azərbaycanlılar olaraq artıq neçə illərdir ki, 31 dekabrı dünya azərbaycanlılarının həmrəyli günü kimi qeyd edirik. Əvvəllər bu bayramın məzmunu heç də hamiyə aydın olmurdu. Amma 2-ci Qarabağ savaşı günlərində azərbaycanlılar yenidən və möhkəm şəkildə hamılıqla dərk etdilər ki, dünya azərbaycanlılarının həmrəyliyi milli maraqlar, dövlətimizin, millətimizin strateji maraqları ətrafında ola bilər. Biz həmin savaşda harada yaşamağımızdan asılı olmayaraq, hər cür fərqliliklərimizdən asılı olmayaraq, Azərbaycan üçün, Azərbaycanın qələbəsi üçün bir sırada birləşdik və bütövlükdə Azərbaycan ordusunun hərbi zəfəri üçün hər birimiz əlimizdən gələni etdik. Və bununla bir daha özümüz üçün aydınlaşdırdıq ki, bir millətə mənsub olmaq, bir dövlətin vətəndaşları olmaq bizim üzərimizə o vəzifəni qoyur ki, bu dövlətin taleyi ilə bağlı məsələlərdə eyni mövqeydən çıxış edək. Bundan sonra da Azərbaycanlılar hansısa siyasi məsələlər, ictimai məsələlər ətrafında yox. Bu məsələlər ətrafında hər zaman diskussiya da olacaq, fərqliliş də olacaq. Amma dövlətimizin müstəqilliyi ilə bağlı, ərazi bütövlüyümüzlə bağlı məsələlərdə hamımız eyni mövqeydən çıxış eləyəcəyik. Mən çox arzuluyuram ki, biz Azərbaycanlılar hamılıqla dərk edək ki, 21-ci əsrdə bir dövlətin demokratik olması da, həmin dövlətdə xalq hakimiyyətinin bərqərar olması da, qanunun aliliyinin təmin olunması da elə ümummilli vəzifədir. Dövlətin müstəqilliyi, ərazi bütövlüyü ilə yanaşı, həm də dövlətdə hakimiyyətin məhz xalqa, hansısa siyasi partiya və qruplardan söhbət getmir, məhz xalqa mənsub olması ümummilli ideya olmalıdır. Ona görə də mən bu bayram axşamı bütün soydaşlarımıza müraciət edirəm. İstəyirəm ki, dünyanın hər yerində yaşayan azərbaycanlılar bütün digər məsələlərdə fərqliliklərinə baxmayaraq bir məsələdə də yenidən həmrəy olaq. Azərbaycanda demokratik dövlət qurulmalıdır, xalqın hakimiyyəti qurulmalıdır. Biz hamılıqla qəbul edək ki, demokratiyada artıq indiki zamanda bu çağdaş dünyada ümummilli bir vəzifədir. Əziz həmvətənlər, biz hamımız birlikdə olduqca ağır bir ili yola salırıq. 2022-ci il bizim tariximizin ən çətin illərindən biri kimi düşəcək tariximizə. İlk növbədə sosial-iqtisadi baxımdan. Bu il biz dəhşətli bahalaşma yaşadıq. İqtisadçıların hesablamalarına görə söhbət bütövlükdə 43%-in üzərində olan bir bahalaşmadan gedir. Azərbaycan əhalisinin milyonlarla hissəsi sosial müdafiəsi zəif olaraq bu kütləvi bahalaşma şəraitində yaşayış uğrunda, mövcudluq uğrunda mübarizə apardılar. Bu il Azərbaycanda təbəqələşmə daha da dərinləşdi. Biz milyonlarla insanın mövcudluq uğrunda 300-400 manatlıq həmin o maaş, müavinətlər nəticəsində yaşayış uğrunda mübarizə apardığına şahidlik etdiyimiz bir zamanda ölkəmizin başqa bir guşəsində də biz heç nəyə əslində qadir olmayan insanların rejimə xidmətlərinə görə milyarder olmalarının şahidi olduq. Bir tərəfdə heç nəyə qadir olmayan, buna haqq etməyən insanların haram yolla, xalqdan soyğunçuluq yolu ilə topladığı milyardlar, bir tərəfdə isə uşaq pulu almayan milyonlarla kasıb övladları, bir tərəfdə də Azərbaycanın milyonlarla hətta pensiya və müavinətdən də məhrum edilmiş insanları, əlil insanlar, yaşlı insanlar, pensiyadan məhrum edilmiş insanlar, müharibə veteranları, intihar etməyə sövq edilmiş qazilər. Belə bir çətin bir dövrü biz yaşayırıq. 2022-ci il ölkədə siyasi hüquqların məhdudlaşdırılması, siyasi həbslərlə zəngin, repressiyalarla zəngin, polis zorakılığı ilə müşahidə olunan bir il oldu. 2022-ci ildə ölkəmizin daxilindəki ziddiyyətlərin gərginləşməsi ilə yanaşı,
eyni zamanda və çox təəssüf ki, bizim Qarabağ üzərindəki suveren hüquqlarımız da qətiyyən təmin olunmadı. Bu il daha aydın şəkildə göründü ki, vaxtı ilə 2 il bundan əvvəl İlham Əliyev deyəndə ki, artıq Qarabağ münaqişəsi bitdi. Qarabağın üzərində bizim suverenliyimiz təmin olundu, Azərbaycanın ərazi bütövlüyü təmin olundu. O, Azərbaycan xalqına yalan deyilmiş. Çox təəssüf ki, Qarabağ münaqişəsi bitməyib və biz tam bunun əksi olaraq bu il gördük ki, nəinki Azərbaycanın qanunları həmin ərazilərimizdə şamil olunmur. Ölkənin hüquq mühafizə orqanları, dövlət idarələri öz torpaqlarımızda fəaliyyət göstərə bilmir. Hətta ekoaktivistlər belə həmin ərazilərə girə bilmirlər. Faktiki, Qarabağın Ruslar tərəfindən nəzarət olunan hissəsi bizim nəzarətimizdən çıxarılıb. Üstəlik, bu il biz dünyadan da xeyli dərəcədə təcrid olunduq. BMT Təhlükəsizlik Şurasındakı iki müzakirədə Azərbaycanın mövqeyini bircə dövlət də müdafiə etmədi. Ona görə mən deyirəm ki, bütün mənalarda bu il çətin bir il idi. Amma çox böyük ümidlə, çox böyük inamla biz 2023-cü ili qarşılayırıq. İlk növbədə sizləri belə bir ağır ili başa vurmaq münasibəti ilə təbrik edirəm. Bunun özü böyük bir igidlikdir ki, belə bir sosial məşəqqətlə müşayiət olunan, haqsızlıqla, qarşı durmalarla, hüquqsuzluqla müşayiət olunan bir il nəhayət başa çatır. 2023-cü illə bağlı çox ciddi ümidlərimiz var. Bu ümidlərimiz nə ilə bağlıdır? Bu ümidlərimiz həm dünyada gedən qlobal dəyişikliklərlə bağlıdır, həm də birbaşa Azərbaycan xalqına olan inamımız, etibarımızla bağlıdır. Ona görə də mən çox arzulayıram ki, 2023-cü il hər birinizə uğur gətirsin. 2023-cü il Azərbaycanda xalqımızın öz hüquq və azadlıqları uğrunda, öz dövlət hakimiyyətinə hakim olmaq uğrunda kütləvi mübarizə ili olsun. Azərbaycanı gerçək qurtuluşa aparsın bu il. Niyə də olmasın ki? Niyə görə Azərbaycanda bu hüquqsuzluğun, bu təbəqələşmənin sonu növbəti ildə gəlməsin? Dünya sürətlə dəyişir, beynəlxalq avtoritarizm hər yerdə çökür, xalqlar hər yerdə öz hakimiyyətlərini bərqərar edir. Nəyə görə Azərbaycan xalqı da kütləvi mübarizəsini məhz 2023-cü ildə qalibiyyətlə başa vurmasın? Ona görə də əziz həmvətənlər, mən hesab eləyirəm ki, indiki çağda internetin, sosial şəbəkələrin artıq dövlət hakimiyyətinin informasiya üzərində monopoliyasını dağıtdığı, Azərbaycan xalqının artıq kimin kim olduğunu yaxşı bildiyi indiki zamanda, Azərbaycan hakimiyyətini xalqın yaxşı tanıdığı bir vaxtda, Azərbaycandakı hakimiyyətin korrupsioner, uzurpat olduğunu yaxşı bildiyi bir vaxtda, Azərbaycan xalqının əməli, işə, mübarizəyə keçəcəyi gündə uzaqda deyil. Ona görə də mən qarşıdan gələn ildə ilk növbədə soydaşlarıma, həmvətənlərimə, özünə inam arzulayıram. Öz haq və hüquqlarına sahib olmaq üçün əzm nümayiş etdirməyi arzulayıram. Arzu edirəm ki, azərbaycanlılar bacarmaz deyənlərin hamısını məyus edək, onları peşman edək. Biz də göstərək ki, bacararıq, bacaracıyıq. Biz dövlətimizdə demokratiyanı bərqərar eləyəcəyik. Əziz həmvətənlər, bu bayram axşamında, yeni ilin ərəfəsində mən Azərbaycan torpaqlarının azad edilməsi uğrunda canını fəda etmiş bizim əziz şəhidlərimizin xatirəsini hörmətlə yad edirəm. Allah onlara rəhmət eləsin. Bu yeni il ərəfəsində şəhid analarını, atalarını minnətdarlıqla bir daha salamlayıram. Onlara demək istəyirəm ki, sizin verdiyiniz o böyük qurban bütövlükdə millətimiz tərəfindən qiymətləndirilir. Biz hamımız, bütün azərbaycanlılar ömrümüzün sonuna qədər sizə borcluyuq. Bizim əziz qazilərimizə, cəsur müharibə veteranlarına, hamısına təşəkkür etmək istəyirəm. Məhz onların şücaəti sayəsində Azərbaycan 2 il bundan öncə hərbi zəfər əldə edib. Biz hər zaman sevinəndə də, şad günümüzdə də, şad olmayan günlərimizdə də şəhidlərimizi, qazilərimizi, veteranlarımızı anmalıyıq. Çünki onların sayəsində biz qamətimizi düzəltdik, məğlub millət kompleksindən azad olduq. Əziz həmvətənlər, bəli, çox böyük çətinliklər yaşamışıq ötən müddətin ərzində. Onların hamısını sadalamaq istəmirəm. Amma qoy o məhrumiyyətlərin hamısı, o çətinliklərin hamısı bu illə birlikdə bitsin. Bizi qarşıda böyük uğurlar gözləsin. Mən sizin hər birinizi qarşıdan gələn yeni il münasibəti ilə təbrik edirəm. Sizin hər birinizə
2023-cü ildə can sağlığı, firavanlığı, uğur, xoşbəxtliyi arzulayıram. Arzu edirəm ki, hamımız birgə səylərimizlə Azərbaycanı dünyada yenidən dünyada ilin xalqı edə bilək. Sağ olun, sağlıqla qalın.